Salam dostlar, Far Cry 4 qaldığımız yerdən bölümümüzü davam eləyək. Gedək, belə. Sujet xətti üzrə keçək. Baxın, xodunu alaq. Şumun da xodunu alaq. Oyunun özünə biraz xod verək. Okey, verdim. Burdan qafa açılmır, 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 özür bilər. Aha. Volt bizi gözləyir. Heç adını cəməl bilmir, agent Huntlı, Mr. Huntlı dinləyir. Hey, тебя что не учили? Сначала стучи. Где оригиналы? Повторяю, раз ты такой забывчивый. Ты помогаешь мне, я помогаю тебе. Aha. Sən mənə kömək eləyirsən, mən də sənə kömək eləyirəm. Salas, расскажу тебе кое-что, так сказать, аванс. Хорошо, валяй. Я встретил твоего отца в Тиртхе, ну и за стаканом другим принял в наши ряды. Он тогда впахивал на Пейгана Мина. Глаза светятся, все дела. Когда Мин прикончил наследника трона, такой вал говна поднялся, извиняюсь, конечно. Что? Не-не-не, я тебя не слышу! Не парься, справимся с этой работенкой, получишь полный расклад. Окей. Getdi Himalay dağlarını qaldır, qaldırdı bizi. Cavablar gözləyir bizi orada, onun dediyinə görə. Nəsə gedək. Вы вовремя уехали, в Керате стало тяжко. И, судя по всему, виновата Юма. Есть вопросы? Задай их ей. Что о ней знаешь? Лучшая подружка Пейгана. Из Гонконга. Дриада аж по самой Инь-Ян. В курсе, что это? Инь-Ян. А, ну да. Так. А зачем? Дриалова шаллары юмеви. Дыро ким билир, Пейгандыр ən yaxşıdır, dostudur. Гонконгдан да дыр. Окей. Убит или быть убит. Öldür ya öldürüləcəksən. Окей. Öldürdüysən öldürək də. Ən sevdiyimiz iş də öldürmək. Seçim yox. Monastır 7550 mm. Monastır Akaş, Akaş monastırı. Keçi, dağ keçisi. İşimiz yoxdur onunla, qoy yaşasın. Bizə lazım olan miqdarda öldürmüşük. Öldürmüşük daha doğrusu. Aha. Ora qalxacaq, amma hələ yolumuz uzundur. Смерть очистит тебя. Aha, vurdum. Məndə. Belə. Biri hazır.
мной! Ой-ой-ой-ой-ой. Паролон одна выйду. İkide girerli. Bizden haberler yoktu. Командую чемекцина. Альюн, а чем стреляли? Фотографируй и пришли фото мне. Окей, проблем нет. По нулям. Не твоя. О, дир, дир. Тот, кто тебе нужен, следит за раскопками Юмы. Знаешь что? Зачисти в этой зоне всех парней, которые на вид годны на что-то большее, чем мытье посуды и чистка сортира. Знаешь, дебит американской армии? Убивайте всех, Господь своих опознает. Свяжись со мной, как ты хочешь. Окей. Bir həmin territoriya dir aşağı eləyinə. Təmizlə. Təmizlə deyəsən, təmizlə. Bizə nə gedir? Okey. İrəliyək. Okey, aç qapını. Okey, bunu da həll elədim. Okey. Sözləri var bunların. Okey. Okey, zənin üstündə nə var? Çıxardaq. Çıxartdıq səni də. Getdi, hara getdi, ay Allah, 7000 metr hündürlükdəyik, nə olmalıydı? Qutulladıq. O heyvanlar yesin səni, özə gələsən. Okey. Qəşəng. Oy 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 oy. Beldiş. Dalınca gəlirəm. Geçenç. Yok oldum. Cema. Oy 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 oy. Beni görmek istəyir.
Кошак. Oy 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 öldü öldü. Kaydok mi? Ne danışır ki şu? Внимание! Где-то тут убийца. Мин будет в бешенстве. Çıx görək. Çıx. Вижу Гейла. Золотой путь. Умрёт. Aha, gəbərtim üstündə. Sen de cebertin. Я вхожу. Geçin. Не твою мать. Öldün. Güzel. Okey, hər yan meyid oldu, özləri istədi, məni məcbur elədilər, yoxsa mən heç eləməyəcəkdim. Üstümə kişi-kişi gəldilər, axırlarda elə oldu, gəlməzlər, elə də olmaz. Nətər dedim. Agent Wesley Huntley. Я нашел ключ на одном трупе. Возьми с полки пирожок. Убьешь командира, звони. Açaq. Aha. Hara aparır bura bizi? Oo, mağaraya aparır bizi. Gidek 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 mağaraya aparır. Ко мне идут. Я сваливаю. Что? Стой, как мне отсюда выбираться? Если ты прорвешься, когда надо будет, я вернусь. Deyir ki, dalımca gəlirlər, mən deyir, çıxıram aran, deyir, nə, mən deyir, necə gələcəm, deyir, səbirli ol, ataş. Orasına düzdür fikir vermədim.
Окей, geldi girdi bura. Burası. Ay öldürdüler ICB'yi. Ardan çıkın, buradan çıkınlar. Bir tel şıllığı görem gidiyorum. Bırak gelsin de, bırak da, bırak şerefsiz, bırak gelsin bled. Bırak gelsin. Ana. Gəlin də, gəlin dalımızı, gəlin. Gəlin dalımızı hamımız. Yaxşı olacaq. Burda yox. Okey. Necə idi? Xoşunuz gəldi? Nə sporlaşırsın məndən? Nə adam baş beyni xarab edirsək? Hə? Hə, buratanlar. Adam baş beyni niyə xarab edirsə, bala? Başı xarablar. Okey, oradan da giriş yoxdur. Bir şey verdi, predmetdən zaten bir şey ver. Okey. Buradan geldik. Buradan da bura yol gəlir. Qəşəng. Buradan qalxırıq. Okey.
Mağaranın içi dumanlıqdır konkret. Evi yox. Qəşəng. Oy oy oy. Okey, kontrolun toçka. Hara geldi çıxdı. Vay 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 vay. Haralara başqa yerə geldi. Okey, yürüyelim. Adam harada var? Gedməliyik ora, ora çıxmalıyıq konkret. Aha, bir dəfə də orada. Ziyad solka predmet, evi yox, predmeti ver, heç olmasa 10 pus pul eləyəcək gələcəkdə. Burda nə var ki? Aha. Okey, okey, okey. Oy, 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 orada da iki nəfər var gördünüz. İki nə snayperiz. Daha doğrusu rakim tam yox. O biri nədir? O biri snayperiz. Aha. Aha, irəliyək. Okey, görmədilər. Ay, o bizə baxır. Yox, bax. Okey. Salam. Oy, oy, yıxıldı. Ətağı məndi idi. O yıxılıbsa mən nə edeyim? Adıma deyən lazımdır. Uuuuy! Meydi gördü. Gəlir. Gəlir sizin bizə. Oy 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 oy. Gəlir, gəlir. Mən gəlir. Gəl, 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 gəl. Gəl, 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 gəl. Gəl, gəl. Hop, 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 hop. Hə, polimiyotdasan, hə. Mən orası görmədin ki, yox, görmədin. Burası niyə artist edirsən, bilmirəm. Aha. Çisto. Aha.
Gəl. O gizlənmişəm, gəl. Obrun xəbəri yoxdur məndən. Salam! Necəsən? Kimi öldürdüm, ala mən. Qəşin öldürdüm, ama. Vururum səni, vura bilərim səni, niyə vururum da? Və bir dənə vuraq sənə. Get, hədiyə qazan. Okey. Predmeti götürək. Biz gedək bura. Sən də predmeti götürək. Öl də, nə sənə qoyunuruq, ala. Ala. Belə eləyək. Birini götürək. Okey. İkisi de beyni yoxa çıxdı. Да, все сделал. Ага. Сейчас я завтрак доем, а там у тебя подхвачу. Бекона в этой стране днем с огнем не сыщешь, мать твою. Ага. Ay da imkan vermedi, gedi o başa. Neyse, bu misiyanı da həllədik, hamını öldürdük. Hamını öldürdük. Qayıdaq Kirata. Ну что, молокосос, как ты там, полет нормальный? Найду другой выход на Юму, свяжусь с тобой. Ага. Ora gedək.
Oraya gidelim. Okey, kalkaq. Kalkaq, pulumuzu xərcləyək. Okey. 15200. 6, 6. Pistoletdən bunu alaq. Alaq. Pulist eləyək, improve eləyək. Sən gəl bura. Magazin i Cerebro Modern Nadirin eləyək. Modern daha yaxşıdır. Üç sonra okey, sən də bunu yerləşək. Bunu alaq. Okey. So, indi isə sataq. 900, 500, 500, 5000, 5000, 5000, 2000, 6000, 6000, 7000, 8000, 9000. Okey, bunları satdıq. Bir çıxaq burdan. Okey. Okey. Yantar yox. Da yox. Aha. Yaxşı. Bu qırmızıdır. Bu da yantardır. Bu da yaxşı. Düzdür. Bu da yaxşı. Qəşəng. Okey. Получилось! Говорил я, кто-то там есть! Я видел сквозь деревья! Чё? Хрен там, ты услышал шаги! Сам знаешь, я тук на ухо! Помнишь Сан-Паулу? А, тот тромбонист. Однорукий тромбонист. Но раз Аджай здесь, пусть он рассудит наш с тобой спор. Он-то может, но... Он наш гость. Окажем теплый прием. Не волнуйся, отличная дурь. Мы называем ее Окаджа. Раздвигает границы восприятия. Но для полного эффекта... Ой. Salam dostlar. Far Cry 4. Qaldığımız yerdən bölümümüzü davam eləyək. Gedək belə. Sujet xətti üzrə keçək. Baxsın xodunu alaq. Şımın da xodunu alaq. Oyunun özünə biraz xod verək. Okey. Verdim. Burdan qafa açılmır. Açılmır, açılmır. Özü bilər. Aha. Volt bizi gözləyir. Эти атмосферные, агент Хантлы, Бистер Хантлы. Полная херня! Эй, тебя что, не учили? Сначала стучи. Где оригиналы? Повторяю, раз ты такой забывчивый. Ты помогаешь мне, я помогаю тебе. Ага. Если мне кем-то лишься, мне сэнэ кем-то лишься.
Залазь, расскажу тебе кое-что. Так сказать, аванс. Хорошо. Валяй. Я встретил твоего отца в Тиртхе, ну и за стаканом другим принял в наши ряды. Он тогда впахивал на Пейгана Мина. Глаза светятся, все дела. Когда Мин прикончил наследника трона, такой вал говна поднялся, извиняюсь, конечно. Что? Не-не-не, я тебя не слышу! Не парься, справимся с этой работенкой, получишь полный расклад. Okey. Getdi Himalay dağlarına qalxdır, qaldırdı bizi. Cavablar gözləyir biz orada, onun dediyinə görə. Nəsə gedək. Вы вовремя уехали, в Керате стало тяжко. И, судя по всему, виновата Юма. Есть вопросы? Задай их ей. Что о ней знаешь? Лучшая подружка Пейгана. Из Гонконга. Дриада аж по самый Инь-Ян. В курсе, что это? Инь-Ян. А, ну да. Так, а зачем? Дриалова шаллар Юма эбе. Бир о ким билир, Пейгандир ән яхшы да достуды. Гонконгдан да дейш. Okey. Qalq, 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 qalq. Oy, nasarok zibi. Ola, qalq ki, arxanca nasarok gələcək indi. Deyə gəlir. Geçişini dalayacaq. Ola, min maşına görə. Getdik, getdik, getdik. Getdik. O, yaxşı var, yaxşı var, yaxşı var. Ay, yaxşı var, yaxşı var, yaxşı var. Getdik, getdik. İrəli. Nə oldu? Niyə öldün? Gica ölməyin yeri idi. Misya keçirir burada. Misyada da ölərlər et. Uff, o yaxşı var, yaxşı var, yaxşı var, yaxşı var. 11 şulda Aliko. Bilyat yüvet. Açıl görək səndə. İmkan vermədim. 2 dəqiqə oydum zorluya. Aha. Gedək, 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 başımıza nə gəlir? Oradan tullandım ki, qırılam açılsın, açılmadı. Qanatlar açılmadı ki. Om Lam Shivaya, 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 Shivaya. Ya da hara çıx burdan görək. Ya Shivaya, ya Shivaya, ya Shivaya. Ну, конечно. А пой бы я сохм сени! Orada umeyni açmışam ki şeydir, yıxılandı eləyəndə heç zərər görməsin, ölürməsin. Heç olmasa asfazın qalsın. Gic oğlu, gic ha. Aa, medviyyət. Sən də tez ol, görək qaça bilirsən, qaç da polun sürətlə. Adam beyinlə oynamaqdan sonra ölürlər. Yaxşı baylar. Salam dostlar, Far Cry 4 qaldığımız yerdən bölümümüzü davam eləyək. Gedək, belə.
Patriot xətti üzrə keçək. Baxın, xodunu alaq. Şımın da xodunu alaq. Oyun özünə biraz xod verək. Okey, verdim. Burdan qapı açılmır, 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 özür dilər. Aha. Volt bizi gözləyir. Эч атын зэмэл бин, агент хантлы, бисты хантлы. Полная херня! Эй, тебя что, не учили? Сначала стучи. Где оригиналы? Повторяю, раз ты такой забывчивый. Ты помогаешь мне, я помогаю тебе. Ага. Если мэнэ кемэлэрсэ, мэнэ сэнэ кемэлэрэ. Залазь, расскажу тебе кое-что. Так сказать, аванс. Хорошо. Валяй. Я встретил твоего отца в Тиртхе, ну и за стаканом другим принял в наши ряды. Он тогда впахивал на Пейгана Мина. Глаза светятся, все дела. Когда Мин прикончил наследника трона, такой вал говна поднялся, извиняюсь, конечно. Что? Не-не-не, я тебя не слышу! Не парься, справимся с этой работенкой, получишь полный расклад. Okey. Getdi Himalay dağlarına qalxdır, qaldırdı bizi. Cavablar gözləyir bizi orada, onun dediyinə görə. Nəsə gedək. Вы вовремя уехали, в Керате стало тяжко. И, судя по всему, виновата Юма. Есть вопросы? Задай их ей. Что о ней знаешь? Лучшая подружка Пейгана. Из Гонконга. Триада аж по самый Инь-Ян. В курсе, что это? Инь-Ян. А, ну да. Так, а зачем? Реалова саллар юмая бейдер, о ким билир, Пейгандир ән яхшыда достуды, Гонконгдан да дейдер. То, что нужно для рыбалки, лодку, ящик шангри-лагера и уйму взрывчатки. Окей. Говорю, это не потому, что ты дуэфер из тайного бункера. Окей. Рыба демон. Демон балыгды. Demon balıqlarını demək olar ən güclərini öldürəcək indi. Okey. Hanı o? Hanı o? Hə, bunu götür deyir. Götür, götür. Götür, götür. Onu deyir. Okey. Yox, o deyil. Odur, odur da axı. Vertolyotdan minirik. Vertolyot. Kiçik vertolyot da, öyle deyək. Vertolyot, arda. Oy, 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 onda üst var. Ölmür, ay. Ay qardaş, ölmür. Ölmür, ay, görsün. Ha, palası ölür. Palacaları. Ay, ölmür, ay. Görsün, burada biz. Görsün, oradadır. Nə qədər küllə atdı bunu? Aha, öldü, əla. Idi. Yəni, onun balası yox, zəiflərindən idi, adi demon balığı idi. Bu isə demon balıqlarının vəhşisi. Görsün, o boydadır. Sən gəl bura. Valla, öldü, çıxı çölə, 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 çıxı çölə,
Все. Demon balığını da öldürdük. İndi hazırla. Ondan nəsə bir şey. Hazırla ya. Geçenek. Geçenek. Okey. İzgatovlim. Baxın. Можно носить до 9997 granat, как molotov cocktail и metal нож 9 nə idi? İndi 15 olacaq. Okey. Всё. Geçenek. Belə. Bu bölümü də bitirək. Növbəti bölümdə görüşənə dək. Videolarımı bəyənməyi unutmayın. Şərhlər yazın videolarımın altından və ən əsası kanalımı paylaşın və abunə olun. Özünüzə yaxşı baxın. Növbəti bölümdə görüşənə dək. Allah'ım anlatın.